sağlamlığımızın qədrini bilmədikcə yaşam keyfiyyətimizi itiririk. Rəqibsiz Qolça İngorokva adına Yüksək Texnologiyalı Universitet Klinikasının təcrübəli mama ginekoloqu Profesor İrina Cicanitsi yaşamaq gözəldir də. 21 yılda bizi izleyin. Ginekoloji hastalıkları, reproduktif sistemin pozulmalarını, CD kaçırmanı, kadın cinsiyet organlarının hoş hastalığı ve bad hastalığı şişlerini dert etmeyin. Qafqazın en universal klinikasının mütexessisiyle sağlamlık problemleriyle bağlı suallarınıza canlı efirde cevap tapın. Ödənişsiz muayene şansını da kaçırmamağınız məsləhətdir. Əlavə məlumat üçün 055-475-5505 nömrəli qaynar xəttimiz 7 gün 24 saat ixtiyarınızdadır. Bütün bunlar gün orta saat 2 tamamda yaşamaq gözəldirin efirində.